İstəkli qonaqlar, mənim əzizlərim, Fariz Mehdiyev təqdim edir. Dostlar, tanışlar, aqsaqqallar, hamınıza xoş gəlmişsiniz deyirəm. Allahdan hər kəsə uzun ömür, can sağlığı arzu edirəm. Bu gündən hamı üçün arzu edirəm qismət olsun. Hamının evlatları üçün qismət olsun, nəvələri üçün qismət olsun. Evlatlarına böyük toy qismət olsun. Yəni, həddindən artıq sevincimi bildirirəm, açığı o qədər sevinirəm. Yəni, bugün həyatda ən vacib gündən, ən gözəl gündən biridir. Çünki insan bugün özünü bilir ki, özü kimdir, bunun məclislərinə kimlər gəlir. Bunu çox istəyənlər kimdir? Birinci dəfədir mən 38 yaşımda özüm üçün çox böyük maraqdayam. Nə cür deyim? Özümü indi bilirəm ki, yəni mən kiməm, nə dərəcədəyəm, mənim nə dərəcədə dostlarım var, qohumlarım var. Sənətkar dostlarım var, dünya səviyyəsində tanınmış sənətkar dostlarım var. Bax, bugün mən onu hiss edirəm və bugündən hər kəsə arzu edirəm bu sevincdən. Allahdan arzu edirəm ki, nə cür mən sevinirəm, eləcə də siz sevinəsiniz. Kədərdən uzaq olasınız. Xoş gəlirsiniz. Bütün dostları, hamı ötürəm. Xoş gəlirsiniz. Məclisimizi açıq elan edirik. Bizim çox görkəmli, çox hörmətli. Tamadanı mən təqdim eləmək istəyirəm. Biri gəlməyib ki, heç ki, bebi yox, günahından keçsək, bəlkə də keçmədik. Rəşid Kamil oğlu, tüm Respublika səviyyəsində tanınmış, eləcə də Respublikamızdan qıraqlarda tanınmış Rəşid Kamil oğlu, o Rəşid Kamil oğlu ki, onun çox-çox böyük yaşı az olduğuna baxmayaraq, çox-çox böyük hikmətli şeirləri, kəlamları, nəsiyyətləri, Dünya səviyyəsində çıxacaq bir sözləri, bir fikirləri olan bir insan, gözəl jurnalist, əsl Azərbaycan Türk oğlu, deyim, bir sözlə. Və ansambldakı presi də var, presi də var. Ansambldan mənim ən çox istədiyim Respublika səviyyəli bütün hər yerdə tanınmış insanlardır. İndi qalan o bizim görkəmli sənətkarları Rəşid Kamil oğlu özü elan eləyər inşallah. Öncə zarafatla başlayayım. Gülüş ömrün cövhəridir. Qardaşım, sənin oxuduğunu bilirdim. Gözəl qarmon ustasısan, buna söhbət yox. Üzaramızdır, dən tamadalığa da göz dikirsən. Gözlərin aydın olsun. Hər vaxtınız xeyr olsun. Çox möhtərəm qonaqlar, əziz məclis iştirakçıları. Xoş gördük sizlərin hər birisini. Salam vermək, salam almaq yaxşıdır. Qocuya cavana hörmətdir salam. Dostluğa təməldir, sevgiyə səbəb. Yaxşıya, yamana qiymətdir salam. Salamı sözünün başında söylə. Dilsizsən, gözünlə, qaşınla söylə. Uşağa, cavana, yaşlıya söylə. Allahın adıdır, hikmətdir salam. A dostlar, bu dünya bir əfsanədir. Dediyim bu sözlər öyüdnamədir. Salamsız, sağolsuz yaşamaq nədir? Qazansan, ən böyük rəhmətdir salam. Allahın adıdır, hikmətdir salam. Öncə sizlərin hər birisini bu möhtəşəm gündə ürəkdən salamlayıram. Sizlərə böyük hörmətimi, düşənməz ehtiramlarımı bildirirəm. Və çox təbii haldır, belə gözəl gündə sizləri salamlamağı, mənim əziz dostumun, qardaşımın ünvanında sizləri salamlamağı özümə böyük şərəf sayıram. Hər birimiz bilirik artıq. Amma mənim borcumdur bunu demək. Bizlər bugün xar bülbül, məsəadətin, xoşbəxtliyin, sevincin, fərəhin ünvanı olan bu gözəl sarayda əslində Rüstəm kişinin, sözün əsl mənasında Rüstəm kişinin, çünki mənim Rüstəm daim olan yerdə Habil hələ ünvan daşımır. Rüstəm kişinin ünvanında ünvanlanmışıq, çünki onun gözəl nəvələri, mənim əziz qardaşımın gözəl balaları, Rüfət bəylə, Hikmət bəyin dinə qəbul təntənəsi dəzizlərim. Bugün müqəddəs bir gündür. Bəli, bugün ən azından müqəddəsdir ona görə ki, bugün Allahın istədiyi, Allahın sevdiyi bir gündür. Bugün Allahı sevənlərin sevdiyi bir gündür. Bugün dünyanın yarısından çoxunu təşkil edən, 1400 ildən çox tarix olan müsəlman dünyasının sevincidir. Bugün biz müsəlmanların, biz türklərin, biz azərbaycanlıların sıralarında iki ərən, öz kişiliyini, öz qeyrətini, öz qürurunu, öz müsəlmanlığını təsdiq edir. Və bu gözəl günü ta qədimdən bizlərə ərmağan olunmuş mühtəşəm toy düyün ənməsindən qeyd edirik.
Toy babaların adetidir əzəldən. Yaşadıqsa ziynət alıb yüzəldən. Yaraşığı rüfət kimi, hikmət kimi yiğitdən. Gözəl olur hər fəsiliniz toyu. Fərqi yoxdur sünnət toyu, oğul toyu, qız toyu. Toyda gərək yeyə, içə güləsən. Şux bəzənə naz edəsən, güləsən. Sənətkara hörmət edə biləsən. Hey bəziyiv, qarmon toyu, kaman toyu, saz toyu. Gözəl olur hər fəsilin öz toyu, fərqi yoxdur. Sünnət toyu, oğul toyu, qız toyu. Bu gözəl toy mərasimi mübarək olsun deyirəm. Və bugün ən azından... Bugün ən azından bir masabəyi kimi haqqım çatır ki, həm Habilin qardaşı kimi... Mən axsaqqallarımızın adından, ünvan sahiblər adından sizlərə üzümü tutuq deyəm ki, möhtərəm qohumlar, əziz qonaqlar, bugünkü məclisə xoş gəlibsiniz. Hörmətli qonşular, vəfalı dostlar, bugünkü məclisə xoş gəlibsiniz. Ürəkdən min arzu, min diləy ilə. Arzular bənzəyir çiçəyə, gülə. Sevinə sevinə siz gülə gülə bugünkü məclisə xoş gəlibsiniz. Xoş gəlibsiniz mənim əzizlərim. Sizi buraya gətirən ayaqlar var olsun. Mən Havilin adından deyirəm. Mən Rüstəm dayımın adından deyirəm. Mən Allahdan arz edirəm bu ayaqlar sizləri arzularınızın yollarıyla aparsın. Və bu yollarda heç zaman büdürəməsin. Bu gözəl gündə sizə gözəl istirahat arzulayıram. Gözəl əhval ruhi arzulayıram. Gözəl iştah arzulayıram. Amma... Büyün bütün arzular da, diləklər də, bütün xeyir dualar da yalnız və yalnız bugün bəylik kürsündə, qeyrət kürsündə, kişilik kürsündə əyləşmiş Rüfət bəyə, Hikmət bəyə aiddir. Mən də öz adımdan, ansamblımızın adından, sizlərin adından onları təbrik edirəm. Mən nə şaham, nə şahlıqda vəzirəm. Dərviş oruf diyar-diyar gəzirəm. Sizdən ötürü məscidlərdə nəzirəm, Rüfət bəy. Hikmət bəy, Allah sizi pənahında saxlasın. Tur dağında Musanın tur eşqinə, Məhəmmədin alnında nur eşqinə, Qur'an, İncil, Tövrat, Zəbur eşqinə Allah sizi pənahında saxlasın. Küsən varsa bu məclisdə barışsın. Sevinç, fərəh bir-birinə qarışsın. Üzərliklər tüstülənsin, alışsın. Bəd nəzəri, pis nəfsi dağlasın. Allah bəyimizi, Allah sizlərin hər birisini pənahında saxlasın deyirəm. Və xahiş edirəm bir gürültülü alqışlarla bəylərimizi ürəkdən təbrik edək. Ürəkdən bir alqışlar. Allahın adından bu gözəl məclisimizi açıq elan edək bir daha əzizlərim. Əzizlərim, bugün bu gözəl gündə sizləri salamlamağa gəlmiş gözəl bir ansambl. Yəni hamınızın sevimlisi, hamınızın tanıdığınız öz gözəl barmaqlarından qarmonu dilləndirə bilən Habil müəllimin əyləşdiyi bir ansambl. Kelli sazı köksünə sığaraq, özü də sazın köksünə sığınaraq bütün dünyaya səs salmış Azərbaycanımızın birinci aşıq xanımı Zülfiyyə xanımın rəhbərliyi etdiyi Ozan instrumental ansamblı bugün sizlərlə də əzizlərim. Və bugün bu gözəl gündə gözəl ansamblımızın salistlərini mən Vüqar müəllim Mahmudoğlu Respublikamızın tanınmış sənətkarını təqdim etmək istəyirəm. Eyni zamanda Novruz Ağayev bugün məclisimizdədir. Bu gözəl ansambl ürəkdən salamlayıram. Məclisi idarə edir bəndəniz Rəşid Kamiloğlu. Əzizlərim, deyirəm ilk təbrik payım. Habil sevərlərin şınıq tərənələri kimi tanıdığı. Lakin Zülfiyyə xanımın eləcə də ansamblımızın istəyinlə Ozanı rəqsi
adı almış Habil müəllimin bəstəsi olan gözəl bir rəqs gəlir. İlk təbrik payı onsuz da biz hansı toyda olursa onu ilk təbrik payı. Bax bu musiqidir. Alqışlarınızla Habil müəllimin bəstəsi gəlir və onu istəyənlər rəqsə dəvət edir. Allah mübarək eləsin məclisimizi. Eşk olsun. Kanalına abone olmayı unutmayın.